şəhididir. Göyçayın Yanaq kəndinin şəhididir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz əgər bu gün azad yaşayırıqsa, başı dik azad Azərbaycanda yaşaya biliriksə, başımızın üstündən bomba yağmırsa və ən əsasında Qarabağımız azadsa, hamısı bütün şəhidlərimizə borcluyuq. Bütün şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Onların valideynlərinə təşəkkürümü bildirirəm. Məmədov Pərvinin də övladları qalıb ondan bizə yadigar. Allah onları qorusun. İnşallah onlar da atalarına, ailəsinə layiqli bir övlad kimi yetişərlər. Anam, sizə təşəkkürümü bildirirəm. Çox sağ olun ki, belə bir evlat yetişdirmişsiniz. Çünki sizlər onları necə yetişdirirsinizsə, onlar da elə böyüklər. Təbii ki, siz də yəqin ki, onu vətənpərvər böyütmüşsünüz ki, o da belə vətənpərvər bir hərbiçi olub və vətəni uğrunda canından keçib. O əldə silah tutar, şaxtada qardaş, siz evdə rahat yatın. Ananın duası üstündə Rəbbə rahat çatır. Xarı bülbülün qoxusu bizə deyirdi bahar yaxın. Torpaq üçün döyüşən iki torpaq altda rahat yatın. Düşün ki bayram olmadı evinə dönməyənlərə, ay ulduz dalğalanır göy yüzündə görməyənlərə. Bu mahnı bəstələnib şəhid ateşi sönməyənlərə, bu mahnı bəstələnib şəhid olub ölməyənlərə. Onlar görmədi bayram və sən də görməyəcəksən. Torpağı bölmədilər və sən də bölməyəcəksən. Düşün ki şəhiddən birisən evinə dönməyəcəksən. Ocağı sönən ailədə od olub sönməyəcəksən. Bunu bil şəhid qanı var torpağın hər qarışında. Bunu bil şəhid qanı var bayrağın hər qırışında. Bunu bil şəhid qanı var hər ilin hər yağışında. Bunu bil şəhid qanı var azadlığın hər naxışında. Əzan dinmə.